Qəribədir. Biz böyük xalqıq, 50 milyonluq Azərbaycanıq deyəndə çoxlarının kürkünə birə düşür, yuxusu qaçır. Kərkükdən, Türkmən elindən, Təbrizdən, Borçalıdan, Dərbənddən danışanda bizi düşmən obrazında görürlər. Amma biz hansısa xəyaldan və yaxud da yalan üzərində qurulan uydurma tarixdən danışmırıq. Biz adını çəkdiyim tarixi yurt yerlərimizdə indi də yaşayan soydaşlarımızın öz dili ilə danışırıq. Biz tarixdə mövcud olmuş böyük Azərbaycanın xəritəsini bu yolla gənclərimizə, gələcəyimizə göstərəndə narahat olurlar. Belələri içimizdə də yox deyil, amma fakt qarşısında hər kəsin dili qısadır.